Turizmlə bağlı bu ildən bir çox yeniliklər olacaq. Turizm haqqında qanun layihəsində turistlərin təhlükəsizliyinin təmini, bələdçilərin sertifikatlaşdırılması, otellərdə xidmət keyfiyyətinin artırılması və digər önəmli yeniliklər nəzərdə tutulur. Ekspertlər isə hesab edirlər ki, bütün bunlar Azərbaycanda turizm sahəsində inkişafa xidmət göstərəcək. Bu ildən qüvvəyə minən turizm haqqında qanuna əsasən artıq Azərbaycana gələn turistlər tibbi müayinədən keçəcək və peyvənd olunacaqlar. Turistlərin təhlükəsizliyinin təmin edilməsi turizm agentlərinin və operatorların öhdəliyinə düşür. Onlar səyahətçiləri mümkün olan təhlükələr barədə xəbərdar etməli, turistlərə təxirə salınmaz təcili yardım göstərilməsini təşkil etməli və lazımı orqanları dərhal məlumatlandırmalıdırlar. Tur operator və tur agentlər öz mülki məsuliyyətlərini sığortalamalıdırlar. Hazırda turizm məhsullarının, yəni tur paketlərinin satışı müqavilə üzrə həyata keçirilir və bir çox hallarda təəssüf ki, turizm şirkətləri öz öhdəliklərini yerinə yetirmirlər. Bunun da qarşısını almaq üçün qanundakı yeni mexanizm bundan ibarətdir ki, hər bir turizm şirkəti bu müqavilədəki öz öhdəliklərini sığortalatdırmalıdır ki, gələcəkdə turistə dəyən hansısa bir zərəri sığorta şirkətləri qarşılaya bilsinlər. Qanuna əsasən artıq turizm bələdçilərinin sertifikatlaşdırılmasına da başlanılıb. Bu iş könüllüdür və akreditasiya aidiyyatı qurumlar tərəfindən onların bilik və bacarıqlarının qiymətləndirilməsi nəticəsində həyata keçirilir. Könüllü həyata keçirilsə də bələdçiləri stimullaşdırmaq üçün bəzi, belə deyim də, stimullaşdırıcı tədbirlər nəzərdə tutulur. Bunlardan biri odur ki, sertifikatlaşdırılmış bələdçilər bir çox mədəniyyət müəssisələrinə, qoruqlara, muzeylərə və qalereyalara ödənişsiz giriş hüququ əldə edəcəklər. Həmçinin turizm reyestri vasitəsilə bu bələdçilər, belə deyim, təbliğ olunacaqdır. Onlara yüksək reyting veriləcək reyestr üzərindən. Qanunda əksini tapan digər önəmli məsələ otellərlə bağlıdır. Belə ki, hər bir mehmanxana fəaliyyətə başladığı tarixdən 6 ay ərzində ulduz kateqoriyası əldə etməlidir. Ulduz almadan işləyən otellər 2000 manatdan 5000 manata qədər cərimə olunacaqlar. Turizm üzrə ekspert və otel rəhbəri Ceyhun Aşırov hesab edir ki, yeni tələb mehmanxanaların xidmət səviyyəsinə müsbət təsir göstərəcək. Otellərin standartlarına uyğun şəkildə monitoring qrupu bunu qiymətləndirir və iddia olunan nə ulduz sayının reallıqla uyğunluğu nəticəsində və bu ulduzlaşma həyata keçiriləcəkdir. Eyni zamanda bu turizm reyestrində də öz əksini tapacaqdır. Otellər ilk növbədə olaraq standartlara uyğun şəkildə və turistlər üçün də artıq hər hansı bir sual yaratmadan iddia olunan ulduza uyğun fəaliyyətlərini göstərəcəklər və onların bu meyar əsasında rəqabət qabiliyyətliyini də göstərəcəkdir. Qanunda nəzərdə tutulan digər məsələ turizm vizası ilə bağlıdır. Artıq Azərbaycana gələn turistlər və vətəndaşlığı olmayan şəxslər viza tələb olunduğu hallarda turist vizası almalıdır. Təbii ki, əvvəllərdə Azərbaycana gələn bir sıra ölkə vətəndaşlarından viza tələb olunurdu. Bəs qanunda əksini tapan yeni turizm vizasının üstünlüyü nədir? Daha çox turist qəbul edilən ölkələrdə turistik viza adlı bir viza növü var ki, bunu əldə etmək üçün turistlər əllərində olan voucheri və həqiqətən həmin ölkəyə səyahət məqsədli getdiklərini təsdiq edən digər sənədləri, qalma yeri, təyyarə biletini və s. göstərməklə müraciət edə bilirlər və asanlıqla həmin vizanı əldə edirlər. Bu vizanı əldə edən turistlər turistik viza adı ilə eyni zamanda 30 gün müddətində ölkədə qala bilirlər. Azərbaycana gələn turistlər asan viza sistemində yerləşdirilmiş elektron müraciət formasından istifadə etməklə 3 gün ərzində turizm vizası əldə edə bilərlər. Bir dəfəlik elektron vizanın sürətləndirilmiş qaydada alınması üçün müraciət edildikdə isə ən geci 3 saat müddətində viza almaq mümkündür. Ülviyyə Sabirqızı, Beyrək Babayev, Vəfa Şəhlayı, İqtisadi Zona.